Miktibli sınağın izahını verirəm. Və çoxlarınız soruşursunuz ki, Qarabağ əyaləti, Qarabağ qəzasının yaradılmanın tarixi varmı? Əvvəla gəlin təhlil eləyək. Qarabağ əyaləti yaradıldı. Düşünək görək, bizdə əyalətlər nə zaman yaradılmış, nə zaman əyalətlərə çevrildilər? Bu komendant idarə üsulu dövründə idi ki, komendant idarə üsulu dövründə müsəlman əyalətli rəisliyi və hərbi dairə rəisliyi olmaqla inzibati ərazi quruluşu müəyyən olundu və müsəlman əyalətli rəisinə Qarabağ, Şəki, Şirvan, Lənkəran əyalət kimi daxil olmuşdu. Hərbi dairə rəisinin tərkibinə isə Bakı və Quba əyalət kimi daxil olmuşdu. Deməli, istəyir Quba əyaləti, istəyir Bakı əyaləti, Qarabağ, Şəki, Şirvan, Lənkəran əyaləti düşsə, burada komendant idarə üsulu dövründən söhbət gedir. Yəni, ümumi olaraq Türkmənçaydan sonra da yanaşa bilərik və eyni zamanda hər bir xanlığın komendant idarə üsulu tətbiq olunduqda da yanaşa bilərik. Ləğvindən sonra da yanaşa bilərik. Sonra baxırıq, Qarabağ qəzası yaradıldı. Aha, qəza nə vaxt yaradılıb bəs? 1840-cı il 10 aprel inzibati dəyişikliyindən komendant idarə üsulu ləğv olundu və burada Ümumi Rusiya ərazi inzibati bölgüsü tətbiq olundu ki, burada da gördük ki, Qubeyni Qəza sahə inzibati bölgüsü müəyyən olunmuşdu. Həmin vaxt Azərbaycanda Xəzər vilayəti və Gürcüstan İmireti Qubeniyası yaradıldı ki, bunun tərkibində Xəzər vilayətinin qəzaları var idi, Gürcüstan İmireti Qubeniyasının qəzaları var idi. Elə Quba, Şamaxı, Şəki, Bakı, Lənkəran, Qarabağ, Dərbənd Xəzər vilayətinin qəzaları idi. Demək, Qarabağ qəzası nə vaxt yaradılıbdı? 1840-cı il inzibati dəyişikliyindən. Şamaxı Qubeniyası yaradılıbdı nə zaman? 1846, Tiflis, Kutaisi, Şamaxı, Dərbənd. Təbii ki, bunun dəqiq tarixi var. Bəs nə zaman Şamaxı Qubeniyasının Mehri qəzası İrəvan Qubeniyasına verildi? Bu İrəvan Qubeniyası yaradıldı. Yəni 1849-cu ildə Quba qəzası Bakı Qubeniyasının tərkibinə qatıldı. Bu isə Dərbənd Qubeniyası ləğv olunduqda. Çünki Dərbənd Qubeniyası Quba Dərbəndin tərkibində idi. Dərbənd ləğv olduqda 1860-cı ildə artıq Bakı Qubeniyasının tərkibinə qatılmış oldu. Cənubi Azərbaycanla bağlı uyğunluq gözlənilmişdir. Qacarların tərkibində muxtar dövlət yaratmaq istəmişdir. Pişəvəri təbii ki, ola bilməz. Nəyə görə? Çünki həmin dövrdə qacarlar yox idi. Biz orada qacarların tərkibində yox, demokratik İran tərkibində deməlidir. Ona görə yanlışdır. Xiyabani olsa doğru olardı. Amma Pişəvərin dövründə qacarlar yoxdur. 1946 Milli Məclisin ən böyük nailiyyəti sosial-iqtisadi yox, mədəni sahədə olmuşdu. Ən böyük nailiyyəti bu dərslikdə verilibdir. ABŞ və İngiltərənin dəstəyi ilə BMT-nin iclasında İran məsələsinə baxıldı? Bəli, baxıldı. Deməli, bu doğru cavabdır. Şah hökuməti neft hasilatı barədə Çar Rusiyası yox, burada deyilməlidir. SSR ona görə yanlış olmuş olur. 1917-də Çar Rusiyası devrilibdir. Soyuq müharibə məhz İrandan başladı, yanlış fikirdir. Soyuq müharibənin ilk əlamətləri İran məsələsində ortaya çıxmışdı. Oradan başladı desək, yanlış olar. Mülakilər dövlətinə aid uyğunluq gözlənilməmişdir yazmışam. İnkar, yəni uyğunluğun gözlənilmədiyi variantı soruşuram. Burada isə Hülaçı xanım məsləhətçisi və vəziri olmuşdur. Nəsrəddin Tusi yazmışam, amma Nəsrəddin Tusi Hülaçı xanım məsləhətçisi, Abaqa xanım vəzir olmuşdur. Ona görə yanlış cavab olmuş olur. Hansını yeni dəyişsə, düzgün xronoloji ardıcıllıq bərpa olunar. Aha, Ermənistanda yaşayan Azərbaycanlıların böyük hissəsinin Zəngilana gəlməsi bu dərslikdə verilibdir. 1988-ci ilin noyabrına təsadüf edir. Sumqayıt fitnəkarlığı yenə 1988-ci ildə, amma 1988-ci ilin fevral ayında baş vermişdi. Qafan və Mehri rayonlarının ilk qaçqınların pənah gətirməsi bu isə 1988-in yanvar ayında baş vermişdi. Deməli, birinci 88-in noyabrıdır, ikinci 88-in fevralıdır. Avtomatik belə olanda müəllimlər daha çox qaçır ki, 1 ilə 2-nin yerini dəyişək. Amma 1 ilə 2-nin yerini dəyişdikdə 3 yenə səhv gəlmiş olur. Deməli, burada diqqət edək ki, baxaq, 1-i 3-ə salsaq, Sumqayıt fitnəkarlığı, yəni 3 1-ə gələcək, yer dəyişmə olacaq. 3 1-ə gələndə olacaq yanvar ayı əvvələ düşmüş olacaq və sonra gələcək fevral, sonra noyabr. Deməli, 1 ilə 3-ün yerini dəyişməliyik. Çünki 1 ilə 2-nin yerini dəyişdikdə 1 ilə 2-də ardıcıllıq bərpa olunsa da, artıq noyabrdan sonra yanvar gəldiyinə görə 3-cü sıra ardıcıllığı pozacaq. Yəni, bu MİQ tipində suallarda çox düşür və müəllimlərin adətən səhv etdiyi yerdə. Yəni, baxır ki, 1 ilə 2-də yer dəyişəndə uyğun gəlir, tez onu götürür. Amma diqqət eləməliyik ki, sonraki uyğunluqda gözlənilməlidir. Ona görə biz burada 1 ilə 3-ün yerini dəyişməliyik. Sonra baxırıq, İran İslam İnqilabına aid deyil.
Demək, neftçilərin həftəlik və aramusuz tətillər olmuşdu. İran İslam İnqilab Antişah anti-imperialist səciyyə daşıyıb, bu dərslikdə verilibdir. İnqilab zamanı İran daxilində Azərbaycandan muxtariyyət tələbləri inqilab zamanı irəli sürülmədi. Ancaq inqilab bitdikdən sonra bu ideyalar irəli sürüldü. Ona görə də bu yanlış cavabdır. Uyğunluq gözlənilmişdir yazmışam. Burada deyir, deməli uyğunluğun gözləndiyi cavabı soruşur. Məsələn, Vətən müharibəsində azad edilib B ola bilməz. Nəyə görə? Çünki B-də göstərilən ərazi Xocalıdır. Xocalı da Vətən müharibəsi yox, antiterror nəticəsində azad olunubdur, götürə bilmərik. Sonra deməli Qarabağ İqtisadi rayonu daxildir ABC. Baxaq A haradır? Diqqətlə yanaşaq. Deməli A Şuşa. Deməli B haradır? Xocalı. Aha, bəs yaxşı. C haradır görəsən? Baxın, Ağdamın yanı demişəm ki, bu quyruqlu yer Ağdamdır. Ağdamın yanı Ağcabədidir də, Ağcabədinin üstü Bərdədir. Deməli, C Bərdədir. Deməli, burada C Bərdə Qarabağ İqtisadi rayonuna daxil olunubdur. Ona görə ABC doğru cavab olmuş olur. 7-ci sualda Hindistan memarlıq abidələrindən olan Qüvvətül İslam məscidi, bu da dərslikdə verilibdir. Dehli Sultanlığına aiddir, Dehliyə aiddir. Amma 12-ci əsr memarlıq abidəsi olduğuna görə Dehli Sultanlığından danışa bilmərik. Yəni dövlət deyildi Dehli. Sadəcə Dehliyə aid memarlıq abidəsidir. Qütb Minar abidəsi Baburun yox, Qütb Minar da Dehliyə aiddir, Qütbəddin Aybəkə aiddir, ona görə yanlışdır. Ay və Günəşin orbitlərini yaratdığı Monqol hökmdarı Uluq bəy, görək Uluq bəy Monqol hökmdarı mıydı? Ona görə yanlışdır. Ömər Xəyyam Səlcuq hökmdarı Məlik Əşrəfmi deməliyik? Səlcuq hökmdarı Məlik Əşrəf mi olubdur, yoxsa Məlik Şah mı olubdur? Ona görə yanlışdır. İsfahan rəsədxanasının tikintisinə rəhbərlik etmişdi Ömər Xəyyam. Bu bir dəfə miqədə düşmüş bir sual idi. Ömər Xəyyam sadəcə olaraq İsfahan rəsədxanasına rəhbərlik edib, tikintiyə yox. Ona görə bunu götürmürük. Yanlış olmuş olur. Alparslan sifarişi ilə Nizami Mülk tərəfindən Bağdadda Nizamiyə mədrəsəsi. Bəli, bu doğru fikirdir. Bir dənə doğru fikir olmuş olur. Düzgün cavabların sayı 1-dir. Uyğunluğu müəyyən edən Leonardo da Vinci, Michelangelo, Dante. Sualtı qayıqlar, dalğıc gemilər Leonardo da Vinci'yə aiddir. Bu doğrudur. Sonra deyir ki, deməli, İtaliyada David heykəlinin müəllifidir. Deməli, İtaliyada David heykəlinin müəllifi nəhəng heykəl idi ki, Florensiyada İtalyan şəhəridir. Bu Michelangelo'nun belə deyək də ən böyük, ən nəhəng əsəri idi. Ona görə bu doğrudur. Yəni Michelangelo'ya aiddir. Sonra baxırıq, deməli, bu nədir? Ərəfat çatmaqdan danışılır. Bu bir dənə başa qayıdım. Deməli, nə deyir? İtalyan yazısının ən böyük əsərində Ərəfat çatmaqdan danışılır. Bəli, bu deməli Dante'nin əsəri idi ki, ilahi komediya əsəri idi ki, deyir, orta əsr ədəbiyyatının ən böyük əsəri hesab olunurdu. Və orada Dante'nin cəhənnəmə, Ərəfa, yəni cənnətlə cəhənnəm arasındakı olan yerdə səyahəti təsvir olunmuşdu. Bu da ona aiddir. Ona görə doğru cavablar bunu götürürük. Sonra baxıram, reformasiya hərəkatının siyasi nəticələrinə aiddir. Deməli, siyasi nəticəsi deyir. Reformasiya ilə, məsələn, sələf yürüşlərini və yaxud da reformasiya ilə 30 illik müharibə nəticələrini qatan daim müəllimlərimiz var. Buna diqqət edir. Reformasiya hərəkatının bir də siyasi nəticəsi yazmışam. Yəni, dini yox və yaxud da ki, iqtisadi yox, siyasi nəticəsi. Dinin dövlətə tabinə son qoydu. Siyasi nəticədə belə bir cavab var, amma bunu götürmürəm. Niyə? Dövlətin dinə tabinə son qoyulmalıdır. Ona görə çaşdırmaq üçün bunu qoymuşam. Bu yanlış cavab olmuş olur. Katolik kilsəsi parçalandı. Bu dini nəticə aiddir, götürmürəm. Kapitalist iqtisadi sistemi ümumiyyətlə bilirik ki, burada sosial iqtisadi nəticədə də ona görə götürə bilmərik. 300-dən çox Alman dövlətinin müstəqilliyinin təsdiq olunması bu reformasiyanın yox, 30 illik müharibənin nəticəsi idi. Avropada, əgər Almaniyada desəydi, bunu götürərdim reformasiyanın nəticəsi. Amma Avropada deyirsə, bu götürülür 30 illik müharibənin nəticəsində, ona görə götürəmirəm. Yeni siyasi güclər, bəli, reformasiya nəticəsində siyasi nəticədə yarandı. Milli şuur, milli dövlətlərdə reformasiyanın nəticəsidir. Doğru cavab 4-5 olur, yəni axırıncılar olur. 13-cü əsr İngiltərə üçün xarakterikdir. İlk dəfə parlament çağırıldı və qanunların verilməsində deyəsən yazmışam ki, demək qanunların verilməsinə hüquq qazandı. Amma bilirik ki, 1265-də çağırılanda parlament hələ qanunların verilməsinə hüququ yox idi. 14-cü əsrdə olubdu. Ona görə bu yanlış olmuş olur. Feodallaşma prosesi başa çatdı. Bu deməli feodallaşma prosesi 1066, yəni Norman işğalından sonra gördük ki, feodallaşma prosesi baş verdi.
Papa kralı taxtacıdan məhrum etmək barədə fərman verdi. Bəli, burada Papa ilə kral arasında narazılıq baş vermişdi. Papa kralı taxtacıdan məhrum etmək barədə fərman vermişdi. 13-cü əsrə aiddir. Demək, doğru cavab elə C variantı olmuş olur. Siyasətən formal olaraq Fransa kralının asılı olsa da, üsyan edib formal asılığı ləğv etdi. Bəs onun ərazidən yerləşik yeri müəyyən edin. Təbii ki, bura Flandriya qraflığından gedir söhbət və Fransada, yadımızdadırsa, 4-cü Gözəl Filipin dövründə bəhs olunurdu bundan. Deməli, Flandriya qraflığı da müasir Belçika ərazisidir. Belçikada Almaniya və Fransanın arasında, yəni 3-də yerləşir. Sonra Mərkəzi Asiya və İranda Monqol zülmünə qarşı baş vermiş azadlıq hərəkətinə aid deyil. Söhbət Sərbədarlar üsyanından gedir və bilirik ki, Sərbədarlar üsyanını Əmir Hüseynlə Teymur yatırıbdır. Amma Teymur əmir titulunu 1370 dövlət yaratdıqdan sonra alıbdır. Ona görə bu dövrdə Əmir Teymur deməyimiz yanlışdır. Ona görə cavabımız D variantı olur. Biz burada sadəcə Teymur deməliyik. Yəni Əmir və ya da Sultan deməyimiz doğru deyil. Çünki hələ Teymurlar dövlətindən danışa bilmərik. Hələ ki, dövlət deyil. Osmanlı və Səlcuq dövlətinə aid oxşar deyil. Deyir ki, demək, Səlcuqlar üzərində qələbə qazanılıb, məhz qazanılıbdır. Bizans üzərində qələbə qazanılıbdır. Təbii ki, qazanılıbdır. Elə Orxan Qazini, Osman Qazini demək olar. Səlcuqlarda Alparslan. Səlcuqlar üzərində qələbə isə bunu Niqibol döyüşündən Osmanlı deyə bilərik. Səlcuq dövlətində də ümumiyyətlə elə deyildi ki, yəni Səlcuq yürüşlərində bəhs olunurdu bundan. Deyir, Anadolunu xristianlardan qovublar. Təbii ki, qovublar, bu da doğrudur. Təbrizi tutublar. Osmanlı da gəlib Təbrizi tutubdu. Səlcuq dövləti Təbrizi tutubdu. Demək, doğru cavabdır. Bağdadı tutub Abbasilər asılı hala salıblar. Səlcuqlarda bu var. Osmanlıda Bağdadı tutmaq var. Amma Abbasiləri asılı hala salmaq ola bilərmi? Abbasi xilafəti süqut edib 1258-də, Osmanlı yaradıb 1302-də. Yəni Osmanlı Abbasini nə görübdür? Ona görə doğru cavab, yəni yanlış cavab burada aid olmayan Y variantı olur. Əkbər Şah və Əlaəddin xələtinə bağlı uyğunluq istəmişəm. Hindistanda dini dözümlüyü möhkəmləndiribdir. Dini dözümlüyü möhkəmləndirən Əkbər Şahdır. Vergi yığılması cagirdarlara tapşırıldı. Ümumiyyətlə, cagirdar ifadəsi məhz Dehliyə yox da Moğola aiddir. Ona görə 2 də götürürük Əkbər Şaha. Mərkəzi əyalətdə də kəndlər vergini pulla verməli idi. Vergini pulla söhbət deyiriksə, bu Əkbər Şaha aiddir. Amma əgər burada görüm yazmışammı, hərbiçilərə pul şəklində maaş vermək olsa, bu Əlaəddin xələtdir. Cənubi Çini tabi etdiyi ümumiyyətlə götürmürük. Çünki Cənubi Çin yox, Cənubi Hindistan olmalıdır Əlaəddin xələtdə. Ona görə bu yanlışdır, ümumiyyətlə heç birini aid eləmirik. Monqol təhlükəsinin qarşısını tamamilə alan Əlaəddin xələtdir. Cənubi Hindistanı tabi etdi Əlaəddin xələt. Ərəb ağalıq dövrü ilə bağlı doğru fikirləri seçin. Ərəblərin gəlişinə qədər Cənubi Azərbaycan mərkəzi deməli Ərdəbil olubdur. Ərəblər gəldikdən sonra isə artıq mərkəz olub Ərdəbildən Marağa. Demək, İbn Həvqəl öz xəritəsində Dərbənddən Gilana qədər əraziləri adlandırmışı, bu doğru fikirdir, var idi dərslikdə də. Sonra deməli, burada tam oxuya bilmirəm, bir dəqiqə. 8-ci əsr bütün Qafqaz, Cənubi Azərbaycan daxil Ərəb Əmirliyinin tərkibinə daxil olub yazmışam. Bu da Cənubi Azərbaycan istisna yazılmalıdır, ona görə yanlış olur, götürmürəm. Yoxsa bütün Cənubi Qafqaz ifadəsi doğrudur, amma Cənubi Azərbaycan istisna yazılmalıdır. Mən Cənubi Azərbaycan daxil yazmışam, ona görə yanlışdır. Deyək ki, deməli, Sasanlərin idarəçilik vərdişlərini mənimsəmişdilər, bu doğrudur. Xosrovun dövrü Albaniya üçün doğru cavabdır, amma Xosrovun dövrü mən sualda yazmışam ki, Ərəb ağalığı dövrü ilə bağlı doğru fikirləri seçin. Ərəb ağalığı deyirəmsə, Xosrovun dövründən niyə danışım? Ona görə də onu götürməyə ixtiyarım yoxdur. Sonra uyğunluğu müəyyən edin. 1-ci İsmail, 1-ci Abbas. Burada bir çox müəllimimiz səhv edib nəyə görə? Deyir, müəllim, 1-ci İsmail yazıbsınız, şah yazmıyorsunuz. Biz də İsmailə istinadən doğru cavabları seçmişik. Yəni İsmailin şahlığından əvvəlki hadisələri götürmüşük. Amma nəzərə alaq ki, İsmailin şahlığından əvvəlki dövründə biz ona 1-ci İsmail demirik. Biz ona deyirik ki, sadəcə olaraq İsmail Mirzə. İsmail. Amma artıq və ya da Şeyx İsmail. Amma 1-ci İsmail yazmışamsa, demək söhbət burada Şah İsmaildən gedir. Və Şah İsmaildən gedirsə, deməli, burada deyir ki, yəni sırf onun şahlıq dövrünə aid olan hadisələri seçməliyik. Şahlıq dövründə aid olan hadisə Şirvanşahlar və Şəhərköy hakimliyini tabi etməyidir. Bir çox müəllimlər bunu aid edir ki, bu Təhmasibdə olub. Təhmasibdə onları Şirvanşahların daxili müstəqinə son qoyub. Şəklinin daxili müstəqinə son qoyub. Amma tabi edən elə İsmail tabi eləmişdi mərkəzi dövlət yaratmaq üçün. Onları da tabi eləmişdi.
Şah 1-ci Abbasa isə burada götürürük nəyi? Xorasan yenidən Səfəvilərin tərkibinə qatdı. Bəli, Şah 1-ci Abbas Xorasanı yenidən 1599-cu ildə Səfəvilərin tərkibinə qatıbdı. Məsələn, 4 bəylərbəyli ləğv eləməyə götürə bilmərik. Mərkəzi ədəbi olan vahid bəylərbəylik yaratsa da, o 4 bəylərbəyliyi ləğv eləməyibdi. Yəni 4 bəylərbəylik yox idi onun dövründə onu ləğv eləyə. Ona görə də D variantı ümumiyyətlə Abbasa aid olmuş olmur. Paytaxt da Təbrizdən yox, Qəzvindən köçüb, ona görə götürənmərik. Sonra Əlvənd Mirzəni məğlub eləyəndə İsmail Şah deyildi, ona görə götürə bilmirik. Sonra da baxıram Əlqas Mirzəni məğlub eləmək. Əlqas Mirzəni isə məğlub eləyən kimi Təhmasib götürə bilərik. Ona görə də cavabımız elə 1B 2F olmuş olur. Şamaxı quberniyasına daxil deyil. Şamaxı quberniyası bilirik ki, Şamaxıya yaxın ərazilərdir. 4, 3, 4 Şamaxıdır, 3, 16. Buna Şamaxı quberniyası daxil ərazi kimi götürə bilərik. 1 ilə 5, bir də Quba 5 Dərbənddir ki, onlar Dərbəndin tərkibinə daxil idi. Deməli biz Şamaxı quberniyası deyiriksə 4-dür, 3-dür bu ərazilər. Eyni zamanda 6-dır. Bu hissələr Şamaxı quberniyasına aiddir. Amma 2-də yəni Naxçıvan ərazisidir. O da İrəvan quberniyasının tərkibinə daxil olubdur. Yəni Şamaxı quberniyasının tərkibinə daxil kimi götürə bilmərik. Deməli 1, 2, 5 Şamaxıya daxil deyil. Viyana Kongresi ilə bağlı uyğunluğu müəyyən edin. Viyana Kongresi iştirak etməmişdir. 1 deyir, İspaniya iştirak etməmişdir. Çoxunuz deyə bilərsiniz ki, Viyanada İspaniyanın adı çəkilmir. Adı çəkilməzsə də deyir ki, demək Osmanlıdan başqa bütün Avropa dövlətləri iştirak edibdir. Deməli o zaman 1, yəni söhbət burada nədən gedir? İspaniya iştirak eləmiş olur. Deyir, konqresi iştirak edib 5, Osmanlı iştirak eləməyibdir, deyə bilmərik təbii ki. Və burada baxıram, Polşan, nə deyir, Viyana konqresinin qərarı ilə doğru cavaba yanaşım, əslində asandır bunlar. Deməli, burada söhbət baxın, 2-də Avstriya Macaristandan gedir, 3 Polşa torpaqlarından gedir, deməli 4 İngiltərə, 6 Fransa, 1 isə İspaniyadır. 6 Fransadır və Fransada Viyana konqresinin qərarına təzminat ödəməlidir. Ona görə doğru cavab olur elə 6. 20-ci əsr dünyanın maliyyə mərkəzi hesab olunur. Bu asan suallar silsiləsindəndir ki, yəni ümumiyyətlə qarşınıza bu cür asan formalı suallar da düşəcək. Özünüzü çaşdırmayın, tez cavabı götürün. Təbii ki, İngiltərə, yəni 4. Deməli, Vestfaliyadan sonra yaranmış status quo-ya son qoyuldu. Bismarckın Fransanın təcrid edilmə siyasətinə son qoyuldu. Vestfaliyadan sonra yaranmış status quo-ya son qoyuldu. Bundan sonra üstünlük Fransaya keçmişdi axı Vestfaliyadan sonra. Amma 1805-də Napolyon gedib Trafalgarda məğlub olduqdan sonra artıq Vestfaliyadan sonra yaranmış status quo-ya son qoyulurdu. Və Bismarckın Fransanın təcrid etmə siyasətini Bismarck gəldikdən sonra Fransanı təcrid etməyə başladı. Fransanın təcrid etmə siyasətinə son qoyuldu. 1894 Antantanın təməli qoyulanda, yəni Fransa-Rusiya müqavilə bağlayanda. Bunu da diqqətə alırıq. Dərslikdə də baxın. Gözünüz yaddaşınızdan yadda qalsın. Viyanadan sonra Avropada yaranmış güc tarazlığı yenidən nizamlandığı konferans. Buna diqqət edibsinizsə, söhbət burada Paris sülhündən gedir söhbət. Və Paris sülhünün qərarlarına aid olanı soruşur. Yəni Paris konferansında güc tarazlığı çünki yenidən nizamlanmışdı burada. Viyanadan sonra güc tarazlığı. Qara dəniz bütün ölkələrin gəmiləri üçün qapalı elan olundu. Burada demək diqqət edirik ki, hərbi gəmilər üçün qapalı elan olunmuşdu. Ona görə yanlış olmuş olur. Sonra Bosfor və Dadina boğazları nə yazmışam qoy görüm, özüm yazdığım yadımdan çıxıbdı. O görüm, bütün dövrlər üçündür. Bütün dövrlər üçün yox. Sülh vaxtı xarici hərbi gəmilərə bağlanmış olurdu. Ona görə yanlış olur. Avropa dövlətləri Osmanlının deyəsən yazmışam ki, Osmanlının bir də Balkanların, yəni ərazi bütövlüyünün təminat altına alırdı. Bu da doğru cavab olmuş olur elə. Sonra 19-cu əsrin ikinci yarısından demək İngiltərə, Rusiya bu ərazi uğrunda mübarizə apardı. Söhbət Əfqanistandan gedir. Amma burada uğur qazana bilmədi. Deməli, Əfqanistanda neçədir? Baxın, 1 Hindistandır. Hindistanın üstü Pakistandır. 3 Pakistanın üstü. 2 Əfqanistandır. İranın sağı. Demək, 2 Əfqanistan. Söhbət Əfqanistandan gedir. Türkiyə ilə 20-ci əsrin 3-cü 10 ilində müqavilə imzaladı. 3-cü 10 illikdə çox vaxt 30-cu illərə qaçırlar. Amma 30-cu illərdən söhbət getmir. 1-ci 10 illik, məsələn, 1900-dən 1910-a qədərdir. 2-ci 10 illik 1910-20-ci illərdir. 3-cü 10 illik 20-dən 30-a qədərdir. Yəni 20-ci illərdən söhbət gedir. 1921-ci ildə isə Rusiya mövzusunda öyrəndik ki, 1921-ci ildə deməli Rusiya ilə müqaviləni imzaladı.
İran, Əfqanistan, eyni zamanda Türkiyə. Burada da deyir Türkiyə ilə 20-ci əsrin 3-cü oyunda müqavilə imzaladı. Demək Türkiyə ilə soruşduğuma görə söhbət Rusiyadan, yəni Sovet Rusiyasından gedir. Amma mən burada başda SSR yazmışam çaşdırmaq üçün. Bu 1921-dirsə SSR-dən danışa bilmərik. SSR yaranmayıbdı. 30-cu illərdə dövlətlər arası münasibətləri gərginləşdirən hadisələrdən deyir. Avropada diktator rejimləri artması bəli bu gərginləşdirdi. İtaliya Efiopiyanı gəldi, Albaniyanı tutdu, gərginləşdirdi. İspaniya vətəndaş müharibəsi hətta müharibənin ayaq səsləri idi, deməli gərginləşdirdi. Almaniya, Çexoslovakiya və çox adamın Avstriya oxuduğu bu cavabda burada Avstraliya yazmışam. Ona görə yanlışdır. Çünki Almaniya, Çexoslovakiya və Avstriyanı ilhaq edirdi və bu da münasibətləri gərginləşdirirdi. Amma Avstraliya yazdığıma görə yanlış cavab olmuş olur. Truman hökumətin xarici siyasətinə aid deyil, yəni xarici siyasət deyirəm. Sədçəkmə siyasəti onun xarici siyasətində var idi. Marshall planı da elə onun siyasəti idi və xarici siyasəti idi. Atom diplomatiyası ilə onun xarici siyasəti atom diplomatiyası adlandırılıbdı. Taft-Hartley əmək münasibətlərindən bağlı daxili siyasət idi. Ona görə də xarici siyasətlə bağlı götürə bilmərik. 1992-ci Azərbaycan ilk dəfə daxil olduğu beynəlxalq təşkilat, deməli Azərbaycan ilk dəfə daxil oldu İslam Əməkdaşlıq Təşkilatına, yəni İKT-yə. İlk daxil olduğumuz beynəlxalq təşkilat budur, 91-ci ilin dekabrında. İlk daxil olduğumuz regional təşkilat MDB-dir, 1993-də. Amma mən burada soruşmuşam ki, 92-də daxil olduğu beynəlxalq təşkilat, 92-də ilk daxil olduğu deyirəmsə, 92-də İƏT və BMT-yə daxil olubdur. Yəni, İqtisadi Əməkdaşlıq Təşkilatı və BMT-yə. 92-nin fevralı İctimai Əməkdaşlıq Təşkilatıdır, deməli, İqtisadi Əməkdaşlıq Təşkilatıdır, martı BMT-dir, MT, BMT. Deməli, İlk 92-də ilk deyirəmsə, İqtisadi Əməkdaşlıq Təşkilatından söhbət gedir. Belə, ümidvaram ki, testlərimizi bəyəndiniz. Miqdə daha çox belə çaşdırıcı yöndə suallar düşür. Ona görə çalışın ki, çaşmayın, daha çox diqqətli olasınız. Suallar çox çətin deyil, sadəcə diqqət tələb edir.